Aydiya İctimai Birliyinin təşəbbüsü ilə Respublika ərazisində ağac əkmə aksiyaları geniş vüsət alıb. Sumqayıt şəhər İcra Hakimiyyətinin təşkilatçılığı ilə Heydər Parkında 250 ədəd müxtəlif növ meyvə ağacları əkilib, əkilən ağaclara aqrotexniki qulluq edilib və suvarılıb. Aksiyanın keçirilməsində məqsəd ekoloji mühitin sağlamlaşdırılmasının sürətlənməsinə, torpaq qatının münbitləşdirilməsinə töhfə vermək, insanlar arasında ekoloji mədəniyyəti, təbiətə qayğı hissini təbliğ etməkdən ibarət olub. Ağacların əkilməsi prosesi gedir və bu gün də demək olar ki, Sumqayıt İctimaiyyəti Heydər Əliyev Parkında bu yaşlılıqla əlaqədar olaraq yeni ağacların əkilməsinə başlamışıq. Bu demək olar ki, 19-cu ildə bu yaşlılıqların aparılması, ağacların demək olar əkilməsi davam etdiriləcəkdir. Bundan əlavə şəhərin mikroyon və məhəllələrində də ağac əkmə aksiyaları ənənə halını alıb. Əkilən müxtəlif növ həmişə yaşıl ağaclara lazımi qulluqlar göstərilib. Son 3 ildə şəhərimiz günü-gündən abadlaşır. Doğrudan da Sumqayıt hələ bu qədər sürətlə abadlaşmayıb, gözəlləşməyib. Sumqayıt indi demək olar ki, tanınmaz bir şəhər olub. Yaşıllaşdırma mövsümüdür, ona görə də yaşıllaşma, abadlaşdırma işləri gedir. Biz ölkə rəhbərinə minnətdarıq ki, şəhərimizin belə abadlaşması olur, yaşıllaşma gedir. Bu gələcəkdə bütün ekologiya, gənc nəsillərə töhfədir. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.